Şəhərin mərkəzində bir saylı asan xidmətin arxasında ümumi sahəsi 230 kvadrat olan 4 otaqlı super təmirli mənzil satılır. Mənzilimiz yeni təmir olub, təmirdən sonra yaşayış olmayıb. Hal-hazırda mənzilin qonaq otağındayıq. Qonaq otağı olduqca geniş və işıqlıdır. Döşəməsi bambuq parket, pərdə lüstür asılıb, twisting panel yığılıb, kondisionerləri quraşdırılıb, hazır vəziyyətdədir. Qonaq otağından eyvana çıxışı var. Digər otaqları göstərim. Mənzil 17 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. 230 kvadrat ümumi sahəsi var. Olduqca geniş bir mənzildir. Birinci yataq otağı, bütün otaqlarda pərdə lüstür asılıb, dolablar yığılıb, kondisionerlər quraşdırılıb, hazır vəziyyətdədir. İkinci yataq otağı. Bu yataq otağında da qarşısında özünə məxsus eyvanı var. Rahatçılıqla yataq dəstlərini yerləşdirmək olar. Mənzilin dəhlizi, giriş qapısı, giriş qapısının sol tərəfində geniş bir dəhliz mebeli yığılıb. Burada qarderob otağı yerləşir. Və dəhlizin əsas hissəsində də güzgülü açarlıq və geniş bir dəhliz dolabı yığılıb. Bu dəhlizdə olan ümumi sanitar qovşaq və camaşır otağı və daxilində sanitar qovşaq yerləşir. Bura camaşır otağı, paltar yuyan burada nəzərdə tutulub, mebelləri yığılıb və sanitar qovşaq. Sanitar qovşaqların da aksesuarları yığılıb, hazır vəziyyətdədir. Döşəməsi qranit mərmər isti döşəmə ilə təchiz olunub. Mənzilin böyüklər üçün nəzərdə tutulmuş yataq otağı, daxilində özünə məxsus sanitar qovşağı var. Yataq otağı və qarşısında özünə məxsus eyvanı var. Bu yataq otağında da pərdə lüstür açılıb, kondisioner quraşdırılıb, hazır vəziyyətdədir. Mən mənzilin sizə mətbəxini göstərim. Bura mənzilin geniş və işıqlı olan mətbəxi, mebeli tam yığılıb tavana qədər. Aksesuarları, texnikası hamısı quraşdırılıb, hazır vəziyyətdədir. Mətbəxdən də eyvana çıxışı var. Eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb. Əziz izləyicilərimiz, məlumatları bir daha xatırladım sizə. Bir saylı asan xidmətin arxasında yerləşir bu mənzil, premium binadır. 17 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. 230 kvadrat ümumi sahəsi var, qanuni 4 otaqdır. Sənəd çıxarış, qiymət 670 min manatdır. Kimin əlavə sualı olsa, profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun, bizi izləmədə qalın.